Ambions Kids Akademi adından hər birinizi salamlayıram. Bağçamızda həftənin 5 günü 1-6 yaş arası uşaqlar əylənib öyrənərək vaxt keçirə bilirlər. Gün ərzində 5 dəfə qidalanır və açıq havada gəzinti ilə təmin edilirlər. İntellektual biliklərə yiyələnmək üçün isə gün ərzində erkən inkişaf proqramı, Montessori, riyazi biliklər, ətraf aləm, nitq inkişafı, art terapiyalar, maraqlı oyunlar, teatr saatları, şahmat, gimnastika, rəqs, kapoeira, üzgüçülük və sair kimi məşğuliyyətlər ilə əylənərək öyrənə bilirlər. Bütün bunlar Azərbaycan, rus və ingilis dillərində tədris olunur. Ən əsası bütün bunları valideynlər gün ərzində onlayn kamera vasitəsilə kəsintisiz izləyə bilirlər. Minions Kids Akademi Uşaq Bağçası sevginin və gülüşün əhatəsində.